İçəri şəhərin az qala bütün küçələrində xalça palaza, milli papaqlara, kəlağaylara, təsbehlərə, çini və mis qabqacağa, armudu stəkanlara, Bakı ilə bağlı xırda suvenirlərə rast gələrsən, bürüncdən çılçıraqların qiyməti 240-580 manat arasında dəyişir. Adi taxtadan hazırlanan nərdxananın qiyməti isə 150 manatdan, miniatür rəsimlər 125 manatdan satışa çıxarılıb. Alan olsa aşağıda verirlər. Parçasının da fikri, parçası, ayaqqabısı, bunun hamısı əldə bilərib, sifəti. Görürsəm, sifətlə bax, kukula sifəti. Ancaq onlar rezindən olur da çoxsa. Yəni, çox adamla izə deyilir, çıxırsanlar. Bu neçə yadır? Bu 30 manatdır. Ancaq o əldə qəlmə 20 manatdır. Alan var mı? Nə? Daha çox turistlər alır, yoxsa yeri zaman alır. Alır da. Ucuzu neftdən çəkilən şəkillərdir. 20-30 manata satılır. Türkiyədən gətirilən çinli boşqablar da var. Avropa oyunlarının simvolu olan nar turistlərin sevimlisidir. Dənəsi 10-15 manata satılır. Turistlərin çoxu onu əlinə alıb baxmağı sevir, nəinki almağı. Satıcılarsa narazıdır. Deyirlər ki, Eurovision vaxtı alver daha çox idi, nəinki Avropa oyunları vaxtı. Heç bu turistlərin gələn vaxtından bu həsibləşək. Bir dənəsini satmışım, Instagram'da plan sərsini. Maraq çox deyil, prosto alan hələ şey, almıyoruz alan. Yan dükanda iki turist mis qablara uzun uzadı baxırlar. Qiymətlər 100 manatdan başlayır, ancaq onlar da nəsə bəyənmirlər. Hüngülcə üzrxalqlıq eləyib çıxıb gedirlər. Oruç tutduğu üçün halsız olan Orxan deyir ki, mühüm olan dostluqdur, almasanız da olar. Deyəsən, doğrudan da içəri şəhərdə turist olsa da, onlar satıcıları sevindirə bilmirlər. Hamı baxıb eləcə gedir.